Cəbrayıl rayonu Azərbaycan Respublikasının cənubunda Kiçik Qafqaz dağlarının qoynunda yerləşir. Cənub tərəfdən İran İslam Respublikası, cənub-qərbdən Zəngilan, qərbdən Qubadlı, şimalda Xocavənd, şərqdən Füzuli rayonları ilə həmsərhəddir. Cəbrayıl rayonu ilə Bakı arasında məsafə 338 kilometrdir. Cəbrayıl 8-8 ay 1930-cu ildə inzibati rayon statusu almışdır. Ərazisi 105 min kvadrat kilometr, əhalisi 81,1 min nəfərdir. Rayon bir şəhər, Cəbrayıl, 4 qəsəbə və 92 kənddən ibarətdir. Cəbrayılda xalçaçılıq, xüsusilə Qasım uşağı, Kürt, Qaraqoyunu, Bəhmənli adlı xovlu, zili, çubat, asmalıq, palaz kimi xosu çal xalçaları ilə məşhur olmuşdur. Cəbrayıl rayonunun ərazisi maddi, mədəni abidələrlə də zəngindir. Cəbrayılda xalçaçılıq, xüsusilə Qasım uşağı, Kürt, Qaraqoyunu, Bəhmənli adlı xovlu, zili, çubat, asmalıq, palaz kimi xosu çal xalçaları ilə məşhur olmuşdur. Cəbrayıl rayonunun ərazisi maddi, mədəni abidələrlə də zəngindir. Qız qalası Xudafərin körpüsü, qala Çələbilər kəndindəki məscid kompleksi və başqa kimi türbələr, məqbərələr, Türk qəbirsanındakı türbə məqbərələrin hər biri nəsildən nəsilə ötürülmüş canlı tarixdir. Rayonun ərazisində çoxlu yazılı abidələr də vardır ki, bunlardan Ağoğlandakı Orxan yazılı abidələr xüsusilə qiymətləndirilir. Cəbrayılı Şah Aşıqların ulu babası sayılan Aşıq Qurbaninin, Aşıq Pərinin, Muğurun Kərimin, Aşıq Humayın, Aşıq Abdullanın və başqa kimi el sənətkarlarının vətənidir. Cəbrayıl rayonu 1993-cü il avqust ayının 23-də əzəli əbədi düşmənlərimizin tapdağı altına keçdi. 1150 kvadrat kilometr əhatə edən 52 min nəfər əhalisi, rayon ərazisi və bu ərazilərlə birlikdə 72 təhsil məktəb, 8 xəstəxana, 132 tarixi abidə, 150 mədəniyyət ocağı, 100-ə yaxın kənd büsbütün ermənilərin işğalına məruz qaldı. Vəhşicəsinə dağıdıldı. Qarabağ müharibəsində 362 nəfər şəhid olmuş, 191 nəfər əlili olmuş, 6 nəfər Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. 4 oktyabr 2020-ci ildə Cəbrayıl şəhəri 2-ci Qarabağ müharibəsi ərazisində rayonun 90 kəndi Ermənistan işğalından azad olunmuşdur. Cəbrayıl rayonu üzərində Azərbaycanın suverenliyi bərqərar olmuş, Azərbaycan Respublikasının ərazi bütövlüyü bərpa olunmuşdur.